Mingəçevirli Afət xanım yazır ki, gedə-gedə tükənmişik, bitmişik. Nakəslər əlində qalmışıq qağa. Dərdə qəmə bələnmişik, itmişik. Nakəslər əlində qalmışıq qağa. Çoxalıb əyriyə əhsən deyənlər, həqiqət ardında özün öyənlər. Nə çoxdur dünyada haqqı yiyənlər, nakəslər əlində qalmışıq qağa. Çörək kəsdiyimiz vurdu kürəkdən, vicdanlar kəm qalıb sındı ürəkdən. Bilmirik yapışaq hansı dirəkdən, nakəslər əlində qalmışıq qağa. Ata öz oğluna güvənə bilmir, tutqundur çöhrələr sevinib gülmür. Kimsə ürəklərdən həsrəti silmir, nakəslər əlində qalmışıq qağa. Elə bil bu dünya məhvərdən çıxıb, bəşər haqq deyib özünü sıxıb. Vicdanı, qüruru, namərdlik yıxıb, nakəslər əlində qalmışıq qağa. Vicdanı, qüruru, namərdlik yıxıb, nakəslər əlində qalmışıq qağa.